Pakistanla Hindistan arasındakı bu ziddiyyət, bu gərginlik gözlənilən əslində gərginlikdir. Bu Pakistanla Hindistan arasında gərginlik ümumiyyətlə indiyə qədər bitməyibdir. Bilirsiniz ki, 1947-ci ildə Pakistanla Hindistan bir-birindən ayrılıb, daha sonra Bangladeşi də yəni o Pakistandan ayırdılar. Yəni böyük bir qırılma oldu orada. O qırılmanın o dalğaları, silkələnmələri hələ də davam edir və bu yəqin ki, uzun müddətə davam edəcəkdir. Orada o Hindistanla Pakistan arasında son gərginlikdə ən mühüm məsələlərdən biri su məsələsi ilə bağlıdır. Bilirsiniz ki, Hindistanla Pakistan arasında Indus su anlaşması bağlanıbdır. Indus su anlaşması 6 Indus çayının, yəni ümumi adları Indusdur. O böyük bir çaylar kompleksindən söhbət gedir. Hətta bəzən Fərat çayının 2 qat böyüyünə, hətta 3 qat bəzən böyük olur. Çünki bilirsiniz ki, Hindistan musson yağmurlarının yağdığı bir bölgədir. Orada çox ciddi su olur. Amma bu Hindistanda isə, Pakistanda isə su problemi var. Ona görə də orada əsasən Indus çayından götürürlər. İndi Pakistan iddia edir ki, mən bu suyu kəsə bilərəm. Yəni həmən o su Hindistandan çıxıb Pakistana gəlir. Pakistanın demək olar ki, əkinçilik sahələrinin 80% o çaylar vasitəsilə suvarılır və Pakistan aqrar ölkədir. Yəni aqrar ölkədir və onun əkin sahələrinin 80% o Indus çayından qidalanır və Hindistan da deyir ki, mən bu çayı kəsə bilərəm. Bu faktiki olaraq Pakistanı acından ölümə məhkum eləmək, quraqlansız da quraq bir ölkədir, quraqlığa məhkum eləmək deməkdir. Bu birbaşa su savaşı deməkdir və üstəlik heç Hindistanın bu suya da ehtiyacı yoxdur. Düzdür, indi orada bir bahanə gətirir ki, Hindistan sənin o Pakistanlılar gəlib mənim 26, 25, 26 indi nə qədərsə adamımı öldürübdür. Güya orada, indi güya deyəndə elə olubdur. Amma bunu eləyən kimdir? Bunun Pakistana nə dəxli vardır? Açığı, hətta Pakistan Müdafiə Nazirliyinin yaydığı məlumatlardan belə başa aydın olur ki, həmən hadisənin törədilməsində elə birbaşa Hindistanın öz əli vardı. Yəni məqsəd odur ki, həmən o Indus su anlaşmalarından geri çəkilsin. Indus su anlaşmalarından geri çəkilmək isə Pakistanı tamamilə məhvə, acılığa, səfalətə sürükləmək deməkdir və təbii ki, Pakistan buna seyirci qala bilməz. Yəni, yəqin ki, bu geri addım atmasa Hindistan çox ciddi bir problemlər olacaq. Açığı, mənim fikrimcə burada, yenə deyirəm, özdə Hindistanın bu suya da ehtiyacı yoxdur. Zaten Hindistanda su çoxdur. O ərazilərdə belə bu suya böyük ehtiyacı yoxdur. Açığı, mənim ailəmimdə mənə elə gəlir ki, burada biraz Amerikanın da barmağı var. Niyə Amerikanın Biraz öncə üzr istəyirəm, maraqlı bir ifadə işlətdiniz ki, bəzi iddialara görə hətta bu proseslərdə Hindistanın özünün də əli var. Və bu məqamda bilirsiniz, ötən müzakirələrimizdə də biz bu barədə danışdıq, çox maraqlı bir məqama toxunduq. Amerika Birləşmiş Ştatları həmin o ölkələrin, şərq ölkələrinin Çinlə yaxınlaşması fonunda bu addımları mı atır? Yəni Hindistan və Pakistan arasında münasibətləri gərginləşdirməklə biz həm də Çin və Amerika Birləşmiş Ştatları arasında bir proksi savaşını mı izləyirik hazırda? Yəni böyük ehtimalla eləməsi məqsəd odur. Çünki bilirsiniz ki, Trump açıq şəkildə o Çini özünə düşmən elan elədi və ona qarşı o gömrük rüsumları qoydu. Dünyada görünməmiş bir gömrük rüsumundan söhbət gedir. Haradasa %150%, %160% qədər bir gömrük rüsumundan söhbət gedir. Üstəlik bir də bura əlavə bir vergilər də qoyulur. Yəni belə götürəndə haradasa 200%-ə yaxınlaşır. Deyək ki, maşın qayırma sənayesində bir də əlavə 25% maşın olduğuna görə vergi qoyur. Yəni faktiki olaraq 200%'lik bir vergiden söhbət gedir.
Təbii ki, Amerika daha sonra o özünün içərisindəki, yəni belə deyək, öz iş adamlarının təpkilərinə məruz qaldı və geri çəkilmək istədi. Çin də geri çəkilmədi. Yəni dedi ki, sən əgər bu qədər həyasızlıq edirsənsə, sən bu qədər qanunu saymazcana hərəkət edirsənsə, mən axıra qədər bu prosesi davam elətdirəcəyəm, sənə qarşı qoyduğum o 25%lik 25%lik vergi şeyindən geri çəkilməyəcəyəm. Açığı o Trumpın bütün cəhdlərinə baxmayaraq Hindistan onu bağışlamadı. Hindistan onunla axıra qədər o mübahisəsini davam etdirəcəyini bildirdi. Bunun da səbəbi açığı, yenə deyirəm, burada Amerikada gedən proseslər əslində dünyada gedən bir proseslərin tərkib hissəsidir. Globalistlərlə o ulusalçıların mübarizəsidir və burada Çin də çox ciddi bir müqavimət göstərdi. O müqavimətindən də geri çəkilmək istəmir. İndi belə bir vəziyyətdə təbii ki, Amerika Çinə bir başqa təzyiq vasitələrini işə salmalıydı. Bu təzyiq vasitələri nədir? İlk növbədə Çinlə o Hindistanı bir kəllə-kəlliyə gətirmək, çünki o Hindistanı əngəlləməyin yolu Çinlə münaqişəyə cəlb etməkdən keçir. İndi Hindistanı da o Çinlə necə qarşı-qarşıya gətirmək olar? Bunun da ən gözəl yolu, ən optimal yolu o Pakistanla o Hindistan arasında ziddiyyət yaratmaqdır. Çünki bilirsiniz ki, bir yol, bir kəmər projesinin o cənub ayağı Pakistandan keçir, və hətta Kəşmirdən keçir. Təbii ki, orada əgər Kəşmir problemi qalxarsa, o Pakistanla Hindistan arasında münasibətlər gərginləşərsə və yaxud Hindistan əgər o Pakistana su savaşı elan eləyərsə, onun suyunu kəsərsə, istər-istəməz Pakistanda bir ixtilaf çıxacaq. İnsanlar arasında daxili bir mübarizə çıxacaq. Su savaşının ən böyük dəhşətlərindən biri də budur və bu vəziyyətdə həmən yol kəsilə bilər. Yəni, o kəsilərsə, Çinin demək olar ki, dünyaya açılımının qarşısı kəsilir. Çünki Çinin ən mühüm xətti, belə deyək, bir yol, bir kəmər xətti həmən ərazidən keçir. Yenə deyirəm, o Pakistandan keçir və üstəlik Pakistan Çinin bir nömrəli tərəfdaşıdır, bir nömrəli strateji müttəfiqidir. Çin məcburdur ki, onu müdafiə eləyə. Ən azı ona görə müdafiə eləyə ki, bir yol, bir kəmər xətti kəsilməsin, o marşrut kəsilməsin, cənub marşrutu kəsilməsin. Bilirsiniz ki, şimal marşrutu artıq çoxdan kəsilibdir. Rusiya ilə Avropa arasında Ukrayna məsələsinə görə ziddiyyət düşübdür. O cənub xətti də kəsilərsə bu çox ciddi bir problem deməkdir. Yəni nə deməkdir? Artıq iki mühüm xətt kəsilir. Orta dəhliz qalır, bizdən keçən orta dəhliz, Orta Asiyadan keçən orta dəhliz. Bilirsiniz ki, prezidentin bu son zamanlar Çinə səfəri zamanı Çin televiziyasına verdiyi müsahibədə belə bir cümlə də işlətmişdi. Demişdi ki, ən təhlükəsiz o dəhliz orta yol dəhlizidir ki, o da Azərbaycandan keçir. Açığı, mən elə hesab eləmirəm ki, ən təhlükəsiz yol odur. Əgər məqsəd olarsa, məqsəd o yolun da kəsilməsini Amerika və yaxud digər dövlətlər ortaya qoyarlarsa, biz eyni proseslərin, bənzər proseslərin taciklərlə qırğızlar arasında gedəcəyini görə bilərik. Sonra bilirsiniz ki, bu yaxınlarda Özbəkistanın Qaraqalpaqistan əyalətində ciddi bir toqquşma baş vermişdi, ciddi bir ayıqlanma baş vermişdi. Yəni proseslərin orada baş verdiyini görə bilərik. Azərbaycanla Ermənistan arasında o ziddiyyətlərin körüklənməsi və müharibəyə çevrilməsinə qədər getməsi mümkündür ki, biz bunların hamısını yaşaya bilərik. Bilirsiniz ki, artıq Ermənistanla da Azərbaycan arasında ziddiyyətlər çox getdikcə artır, getdikcə gərginləşir. Bütün bunlar onu göstərir ki, Azərbaycan da bizim bölgəmizdə, bizim regionumuzda, qardaş ölkələr də ki, Pakistan bizə qardaş ölkədir.
Oralarda da çox ciddi bir proseslər gedir, çox ciddi bir gərginlik ocaqları yaranır. Yeri gəlmişkən, mən Kəşmir haqqında bir iki kəlmə söz demək istəyirəm. Bizə elə gəlir ki, Kəşmir bizdən xeyli uzaqda yerləşir. Buna görə də onun məsələ bir çoxları yazırlar, deyirlər ki, Kəşmirin niyə dərdini çəkirsiniz? Halbuki Kəşmir Azərbaycana İslam dünyasında ən yaxın olan yerlərdən biridir. Kəşmirdə Sührəvərdiyə dini, Sührəvərdiyə daha doğrusu məzhəbi qüvvədədir, təriqəti qüvvədədir. Bilirsiniz ki, Sührəvərdiyə bir sufi gələnəyinə mənsub təriqətdir və Cənubi Azərbaycanın Zəncan əyalətinin, Zəncan vilayətinin Sührəvərd kəndində yaşayanların, Sührəvərd şəhərində yaşayanların cəmi 5.000-6.000 əhalisi var hazırda o şəhərin. Yəni oradan nəşət tapmış, orada doğmuş, oradan dünyaya yayılmış bir məzhəbdir. O vaxtlar Hind kralı var idi. O Hind kralını həmən Sührəvərdi ilə, yəni Sührəvərdi ailəsindən çıxan bir adamın islah eləməsi ilə, İslama dəvət eləməsi ilə Kəşmir əyaləti müsəlmanlaşmışdı. Yəni Kəşmir yeri gələndə Azərbaycanla Azərbaycanın mirasıdır. Çünki o torpaqlar əvvəl Azərbaycanla bağlantısı olan torpaqlar olubdur. İndi bugün biz ayrıyıq. Vaxtilə Hindistan da Azərbaycanla və indi İran ərazisi ilə ki, indiki İranla söhbət gedir. O dövrlərdə tamamilə Türk xaqanlığına aid idi. Türk xaqanlıqları arasında o bir yerdə yerləşirdi və ora bizim əslində itirilmiş torpaqlarımızdır. Yəni həmən Kəşmir. Belə baxanda Kəşmir və Pakistandan daha çox bizə yaxındır. Hətta Hindistanda məsələ 200 milyon müsəlman yaşayır. Onlar arasında da ən yaxın olan yer, ən yaxın olan coğrafiya bizə aiddir. Mən hesab edirəm ki, Azərbaycan da bu məsələlərə reaksiyasız qalmamalıdır. Əvvəla Türkiyə onun yanındadır, yəni Pakistanlıların yanındadır. Biz də strateji müttəfiqimiz olan Türkiyəni yalnız buraxmamalıyıq, biz də onun yanında yer almalıyıq.